Bəli, bugün Prezident Ali Başkomandan İlham Əliyevin işğaldan azad olunmuş ərazilərdə yalnız dediyi hər bir söz deyil, həm də attığı hər bir addım, hər bir hərəkət, hər bir baxış özlüyündə bir mesajdır. Gələcək fəaliyyət istiqamətlərinin konturlarını müəyyənləşdirən strateji yol xəritəsidir. O cümlədən də azad olunmuş ərazilərdə bayrağımızın qaldırılması. Bayraq yalnız dövlətçilik və müstəqillik rəmzidirmi? Əlbəttə ki, xeyir. Bayraq bir xalqın şərəfi, mənliyi, ləyaqəti, ismeti, gurur simvoludur. Ve demeli, bugün Azerbaycan bayrağının işğaldan azad olunmuş her bölgede dalgalanması Azerbaycan dövlətinin ve Azerbaycan xalqının şərəf ve ləyaqətinin, gururunun, vətən sevgisinin bu vətən uğrunda gözünü belə qırpmadan ölməyə ve öldürməyə hazır olduğunun bütün dünyaya təqdimatıdır. Bayraq gücdür, iradədir, qətiyyətdir. Üç rəngli bayrağımızı Laçına dalğalandıran lider xalqının gücünü, əzmini, döyüş ruhunu, dövlətinin hardan hara gəldiyini, hansı inkişaf yolunu keçdiyini bütün dünyaya nümayiş etdirir. Daha nə? Bayraq özlüyündə bir vətəndir. Bir millətin həm tarixinin, həm də gələcəyinin tərcümanıdır. Odur ki, Azərbaycan bayrağını Laçına dalğalandıran Ali Başkomandan öz xalqının bundan sonra da bu ərazilərdə əbədi yaşayacağının anonsunu verir. Sözsüz, yalnız bir hərəkətlə, üç rəngli bayrağımızı qaldırmaqla.